Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Moda gözəl görünməklə beraber fərqli, bənzərsiz ve yeniliklər de tələb edir. Son zamanlar moda dünyasında çok garibə, lakin fərqli trendler görülür. Bir az lent azı istinadən məlumat verir ki, payız ve qış aylarında populyar olacağı gözlənilən yeni bir trend de var. Bu yırtıq cins şalvarlarının altından corab ve tayt kimi geyimlerin geyilməsidir. Daha ətraflı məlumat üçün fotolara nəzər salaq.